illərdir gəzə bilməyənlər, yeriməkdən məhrum olanlar. Diqqət, bu problemin çarəsindən danışacağıq. Endoprotezlər nədir? Bütün suallarımızı EG Hospitalın yüksək ixtisaslı travmatolog ortopedi Tayfun görə cavablandıracaq. Bu seviyyənin içində protezini qoyduq, asayı burada yürütdük. Oynaq ağrısı və hərəkət məhdudluğu sizi narahat edirsə, diqqətli olun. Ölkənin ən rahat ailə sağlamlıq proqramında saat 2-dən 4-ün yarısına qədər bütün bunları müzakirə edəcəyik.